İkinci Dünya Müharibəsi necə başlamışdı? Birinci Dünya Müharibəsindən sonra yaranan yeni sərhədlər, İtaliya və Almaniyanın bütün nəticələrdən narazı qalması, Yaponiyanın Asiyada Avropa işğalının qarşısını almaq istəməsi, nasizmin nə qədər təhlükəli olacağını dünyanın təxmin etməməsi və s. İkinci Dünya Müharibəsi üçün səbəblər və bəhanələr olsa da, müharibəyə gedən yol uzun çəkdi. ...1931-ci ildə Yaponiya Manchuriyanı işğal edir. 1935-36-cı ildə faşist İtaliyası Efiopiyanı işğal edir. Faşist Almaniyası və faşist İtaliyası 1936-cı ildə Roma-Berlin İttifaqı yaradır. Cəmi bir ay sonra isə faşist Almaniyası Yaponiya İmperatorluğu ilə SSR-yə və kommunizmə qarşı Antikomintern paktını imzalayır. 1937-ci ildə Yaponiya Çini işğal edərək Sakit Okeanda müharibəni başladır. Bir il sonra Sovet-Yapon silahlı qarşı durması yaranır. 1938-ci ildə Almaniya Avstriyanı işğal edir. Böyük dövlətlərdən yalnız SSR buna etiraz edir. Həmin il, sentyabrın 29-u 30-unda İngiltərə, Fransa, İtaliya və Almaniyanın iştirak etdiyi Münhen konfransında Çexoslovakiyanın rəyini soruşmadan, nümayəndəsini konfransa dəvət etmədən ölkənin Sudet vilayəti Almaniyaya güzəştə gedilir. 1939-cu ildə Hitlerin dəstəyi ilə Slovakiya müstəqilliyini elan edir. Almaniyada Münhen razılaşmasını pozaraq Çexiyanı işğal edir. Martın 31-də Fransa və İngiltərə Polşanın sərhəd toxunulmazlığına təminat verir. Apreldə faşist İtaliyası Albaniyanı işğal edir. ...1939-cu il 23 avqustda Moskvada Almaniya və SSR arasında bir-birinə hücum etməmək haqqında saziş imzalanır. Məxfi saxlanılan əlavə razılaşmada isə Şərqi Avropanın bölüşdürülməsi nəzərdə tutulurdu. Sentyabrın 1-də Almaniya Polşaya hücum edir. Bununla 2-ci Dünya Müharibəsi başlayır. Sentyabrın 3-də İngiltərə, Fransa, Avstraliya, Yeni Zelandiya, sonraki günlərdə Kanada, Newfoundland, CAR, Nepal, Almaniyaya müharibə elan edirlər. ...5 sentyabrda ABŞ və Yaponiya Avropadakı müharibədə neytrallıqlarını elan edirlər. Məxfi razılaşmaya uyğun olaraq sentyabrda Almaniya və SSR Polşanı aralarında bölür. Noyabrda SSR Finlandiyaya hücum edir. Müharibənin miqyası sürətlə böyüyərək 1945-ci ilə kimi davam etdi. İkinci Dünya Müharibəsi tarixin ən dəhşətli və ən dağıdıcı müharibəsi olur. Əməliyyatların getdiyi ərazi Birinci Dünya Müharibəsindəkindən 5 dəfə böyük idi. Hitlerin dünya ağalığı iddiası onun yaratdığı ideologiyanın məğlubiyyəti ilə nəticələndi. Müharibənin xərci 4 trilyon ABŞ dolları olub. Müharibə zamanı 60 milyondan çox insan həlak olub. Onların yarıdan çoxu dinc əhali idi. Onun 27 milyonu SSR, 13,6 milyonu Almaniya, 6 milyonu Polşa vətəndaşı idi.